Ölkə ərazisində koronavirus infeksiyasının qarşısının alınması məqsədi ilə noyabr ayının 21-dən etibarən karantin qaydalarında dəyişiklik edilib. Hər bir vətəndaş istər qapalı məkanlarda, eləcə də açıq havada maskanı taxmaq məcburiyyətindədir. Çünki koronavirus infeksiyası günü-gündən artmaqda davam edir. Həmçinin qeyd etmək istərdim ki, sürücülər də ailə üzvləri istisna olmaqla, həmçinin özləri tək olduğu hallarda avtomobillərində maskadan istifadə etməyə bilərlər. Koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə açıq havada, ictimai yerlərdə, eləcə də qapalı yerlərdə tibbi maskalardan istifadə edilməsi məcburidir. Və belə olan halda hərəkət iştirakçıları arasında pandemiya şəraitində mövcud norma və qaydalara uyğun olaraq tibbi maskalardan istifadə olması kütləvi xarakter daşıyır. İctimai yerlər açıq hava altında, küçə, prospekt, yollarda bu qaydalara hər bir şəxs əməl etməlidir. Bu qaydaların qorunması hər birimizdən asılıdır və pandemiya şəraitində mövcud tələb və göstərişlərə uyğun olaraq hər birimizin üzərinə bu məsuliyyət düşür ki, bunda əsas məqsəd koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısını almaqdır. Hər kəsi maraqlandıran suallardan biri də avtomobildə siqaretdən istifadə olunması ilə bağlıdır. Qayda pozuntusu aşkar olunarsa, o zaman kimlər cərimələnəcək? Elşad Hacıyev bu suala da aydınlıq gətirdi. Tütün məmulatlarının istifadəsi ilə bağlı ictimai yerlərdə, hansı ki tütün məmulatlarının istifadəsi məhdudlaşdırılması haqqında qanun var. Həmin qanunda konkret olaraq göstərilir ki, hansı yerlərdə harda siqaretdən istifadə oluna bilər. Yəni bütün məmulatları istifadə oluna bilər və bütün bunlar hamısı o qanuna istinad edərək bildirirəm ki, o əhalinin daha çox olduğu, hərəkət intensivliyinin yüksək olduğu yerlərdə bu tütün məmulatlarından istifadə məhdudlaşdırılır və bu qanun digər halda isə pandemiya şəraitində də nəzərə alınmalıdır ki, açıq havada, yəni siqaret çəkilməsi üçün nəzərdə tutulmayan yerlərdə əhalinin daha çox olduğu bankomatların qarşısında, dayanacaqlarda, yeraltı keçidlərdə, yerüstü keçidlərdə harda ki koronavirus riski var və sosial məsafə, eləcə də digər pandemiya şəraitinə uyğun normalar gözlənilməlidir, həmin yerlərdə tütün məmulatlarından istifadə qadağandır.